5 vaxt fərz namazını, yəni 5 vaxt qılınan fərz namazını cəmaatla qılmağın hökmü. Yəni fərz namazını cəmaatla qılmaq vacibdir, yoxsa vacib deyil bunun hökmü. Bu çox mühüm və vacib olan məsələdir. Əksər qardaşlar bu məsələdə səhlənkarlıq edir. Və ona görə bu sualın cavabını verirəm və ola bilsin ki, Allah subhanahu və ta'ala eşinənlər üçün faydalı etsin. Bu barədə 5 vaxt fərz namazını cəmaatla qılmağın hökmü barəsində alimlərin 4 məşhur görüşü var. Birinci görüş odur ki, 5 vaxt fərz namazını cəmaatla qılmaq sünnə müəkkədədir. Vacib deyil, sünnə müəkkədədir. Yəni, gücləndirici sünnədir. Misal üçün, vitr namazı kimi. Yəni, sünnə müəkkədə. Bu, birinci görüşdür. Və bunu deyənlərdən hənəfilər olub, həmçinin maliklər və bəzi şafillər, yəni, bu görüşü daha etibarı sayıblar. Yəni, bu, birinci görüşdür. İkinci görüş odur ki, 5 vaxt fərz namazını cəmaatla qılmaq fardul kifayədir. Fardul kifayə. Və bu, hənəflərdə məşhurdur, həmçinin maliklərdə və şafi məzhəbində daha səhih olan görüş, yəni daha eytimad olunan görüş şafi məzhəbində bu görüşdür. İkinci, yəni cəmaat namazınla, fərz namazını cəmaatla qılmaq fərdul kifayədir. Üçüncü görüş odur ki, cəmaat namazı, daha doğrusu fərz namazını, yəni 5 vaxt qılınan fərz namazı cəmaatla qılmaq fərdul eyndir. Fərdul eyndir, lakin, fikir verin, yəni burada şərt var. Lakin namazın səhih olması üçün şərt deyil. Fikir verin, yəni qeyd mühümdür. Üçüncü görüşün qeydi. Üçüncü görüş sahibləri deyiblər ki, 5 vaxt fərz namazını cəmaatla qılmaq fərdul eyndir. Hər bir fərdi insana vacibdir. Lakin namazın səhih olması üçün şərt deyil. Yəni, hər kim heç bir üzr olmadan cəmaat namazına gəlməzsə, namazı səhihdir, lakin günah sahibidir. Aydın oldu? Niyə günah sahibidir? Ona görə ki, cəmaat namazına gəlməyib. Bu, üçüncü görüş. Üçüncü görüşdə olan alimlərin rəyidir və bu məşhurdur hənəfilərdə və həmçinin bəzi həmbəllərdə. Dördüncü görüş odur ki, cəmaat fərz namazını cəmaatla qılmaq, yəni 5 vaxt fərz namazını cəmaatla qılmaq fərdul eyndir, yəni hər bir insana, hər bir müsəlmana fərzdir ki, 5 vaxt namazı cəmaatla qılsın və namazın səhih olması üçün şərtdir. Subhanallah, fikir verin. Yəni, üçüncü görüşdə qeyd o idi ki, namazın səhih olması üçün şərt deyil. Yəni, birdən evdə tək qılsan, yəni cəmaatla qılmasan, namazın səhihdir. Yəni, üçüncü görüş sahiblərinə görə namazın səhihdir. Lakin, günahkarsan, günah sahibisən gəlmədiyin üçün cəmaata. Amma dördüncü görüş sahibləri, fərdul eyndir. Hər bir insana, hər bir möminə cəmaatla qılmaq fərz namazını fərdul eyndir və namazın səhih olması üçün şərtdir. Subhanallah. Yəni, hər kimsə heç bir üzr olmadan fərz namazını evdə tək qılarsa, cəmaata gəlmərsə, namazı səhih deyil. Subhanallah. Yəni, dəlillərə baxandan sonra, yəni bu mənim yəni öz yəni, meyil etdiyim rəydir. Yəni, təbii ki, yəni, bu dəlillərin hər birinin, yəni, bu görüşlərin hər birinin özünə görə dəlilləri var. Yəni, heç kim, heç bir görüş sahibləri özündən heç nə demir. Hamısının dəlilləri var. Lakin, mənə gəlib çatana görə, bu dördüncü rəy haqqa daha yaxındır. Bu dördüncü rəy dəlillərə baxanda ən üstün, ən racih rəyi bu görüşü sayıram. Şeyxülislam İbn Teymiyyə Rahimullah bu görüşü daha tərcih edib, daha üstün sayıb. Və bu görüş həmbəllərdə daha yəni İmam Əhməddən bir rəydir bu görüş. Və Şeyxülislam İbn Teymiyyə tərcih edib. Yəni, bu görüşü üstün sayıb. Və dəlillərə, həqiqətən, yəni dəlillərə baxanda fərz namazını cəmaatla qılmaq fərdul eyndir. 5 vaxt namazı cəmaatla qılmaq fərdul eyndir. Və bu görüş haqqa
ən yaxın olan görüşdür inşallah. Lakin görürsən sual verilsə ki, birdən sual verilə bilər ki, yəni məscidə getmək şərtdir, yoxsa hər yəni hər hardasa, yəni cəmaət olsa, o cəmaətla qılsaq sayılırmı? Yoxsa məs vacibdir ki, məscidə gedəsən? Cavab odur ki, fərqi yoxdur. Məsciddə olur, istər harda olur olsun. Cəmaət varsa, o cəmaətlə fərz namazını qılsan, artıq cəmaətlə qılmış sayılırsan. Yəni şərt o deyil ki, məscidə gedəsən, məs məsciddə olsun. Xeyr, yəni cəmaət olsa, fərz namazını hər hansı bir yerdə cəmaətlə qılsan, artıq sən cəmaətlə qılmış sayılırsan. Yəni bu yəni bu da mühümdür. Yəni bunu daim soruşurlar və bunu da nəzərə almaq lazımdır. Cəmaətlə deyəndə şərt deyil məscid olsun. Yəni düzdür o barədə də alimlər arasında ixtilaf var. Lakin Allahu aləm, yəni mənə gəlib çatana görə cəmaət deyiləndə yəni əsas odur ki, yəni sən tək olmayasan. Hər hansı bir yerdə, məsələn evdə və ya harda və ya işdə cəmaət toplum şəkildə cəmaət namazı qılınırsa, fərz namazını qılsan orada artıq cəmaət namazı qılmış sayılırsan. Allahu aləm.